The light heavyweight champion of the world, Billy Hope. I wouldn't be here without my wife, Maureen. Karyerasının zirvəsində olan boksçu Billy Hope'un həyatı dəhşətli şəkildə dəyişmək üzrədir. You ain't never been a real man. Let's go home. How about I take your belt? Hey, Billy Hope'un Rachel McAdams'ın ifa etdiyi həyat yoldaşı vəfat etdikdən sonra o qaranlık və zoraki həyata başlayır. It'll be a year before your suspension is up, which means zero income. O hər şeyini itirir, hətta qızı belə himayəyə götürülür. Ata məsuliyyət hiss edənə qədər uşaq ailə xidmətlərinin himayəsinə verilsin, deyə hakim bildirir. I know that you're mad at me right now. You don't know anything. She doesn't want to see you today. Tell her I love her. Billy həyatını geri qaytarmaq və qızının etibarını yenidən qazanmaq üçün ringdə qətiyyətini göstərməlidir. Aktyor Jake Gillian məğlub çempionun özünü göstərmək üçün var gücünü ortaya qoyan Billy Hope rolunu oynayır. Face through a series of life circumstances. Qəzəb, kin, ağrı. Mənim fikrimcə Billy bunu nümayiş etdirirdi. Bununla o, qarşısına çıxan çətinliklərin öhdəsindən gəlmək istəyirdi. Lakin sonra həyat dərsləri onu geri qaytarırdı. Çəkilişdən 5 ay əvvəl və çəkiliş zamanı Gillian rejissor Anthony Fuqua ilə gündə 2 dəfə döyüş simulyasiyası keçib. Mən onun lovğalığını, özünə məxsus döyüş ritmini görməyə başladım. Ondan çətin bir şey istəmirdim. Jack-ə dedim ki, mən bunu səninlə edəcəyim. Biz bu işi birlikdə başa vuracağıq. We'll crank up the music, man, and we're going to go on this journey together from beginning to the end. Solaxay sənədli film kimi çəkilib. Yaxından çəkilişlər, boksdakı sürətli hərəkətlər döyüşün doğru olduğunu göstərir. Tamaşaçı hər zərbəni, hətta qanlı döyüşün həyəcanını duya bilir. Billy'nin qızı rolunu Una Lawrence oynayır. Bu balaca qızın bədənində yaşlı bir insan ruhu var. O, Billy'nin güc verəni, məşqçi Forrest Whitaker isə Billy'nin mənəvi yol göstərənidir. Boks dünyasında solaxaylar adətən sağ əl və sağ ayaq qabaqda döyüşürlər. Billy bunun əksini edir. Ad onun özü barədə deyil, onun rəqibi güzgüdəki şəxs barədədir. Bu şəxs nizam intizamı öyrənməli, eləcə də reputasiyasını və ailəsini geri qazanmalıdır. Vaşinqtondan Nərminə Cəlal qızı, Amerikanın səsi.